Ona min bir dərdin dərmanı da deyirlər, sehirli dərman da. Söhbət nədən gedir? Təbii ki, baldan. Çeşid və çeşid arı məhsulları yarmarkaya başqa bir gözəllik qatır. Bugündən Bakıda fəaliyyətə başlayan bal yarmarkasında ilk dəfədir ki, arıçılıq təsərrüfatları olan bütün rayonlardan məhsul satışa çıxarılıb. Qiymətlər isə hər alıcının büdcəsinə uyğundur. Əməkdaşımız Rəşad Vəkiloğlunun sujetini təqdim edirik. Şəhid ailələrinə xüsusi endirimlərimiz var, hədiyyələrimiz var. Növbə-növ ballar, arı pətəkləri, çay tozları, arı südü, arı zəhəri, saymaqla bitməyən arıçılıq məhsulları. Görüntülər paytaxtda təşkil olunan növbəti 22-ci bal yarmarkasındandır. Bu ildə ölkə üzrə 14 iqtisadi zona, 50 rayon üzrə arıçı fermerlər paytaxtdakı yarmarkaya 120 ton bal məhsulu gətiriblər. Əvvəlki illərdə olduğu kimi bu ildə aidiyyəti qurumlar tərəfindən bal məhsullarından götürülən nümunələrin cavablarına uyğun olaraq bazara, yarmarkaya buraxılmayan tonlarla məhsul olub. Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə baş tutan yarmarkada əvvəlkilərdən fərqli olaraq bu il ölkə üzrə bütün iqtisadi zonalarda arıçılıq təsərrüfatı ilə məşğul olan 260 arıçı fermer öz məhsulunu satışa çıxarıb. Hara məhsul, hara baldır? Bu bal Yardımlı rayonunun Porsava kəndindəndir. O nə qədər bal gətirmisən? Mən 400 kiloqram bal gətirmişəm. Balın kiloqramı demək Yardımlı balı ən qiymətli baldır deyə. 35 manatdan 45 manat arasında dəyişilir. Baldan başqa bizdə bax, vərəmun məhlulu var. Propolis deyirlər yəni. Bax, bu daha bu vərəmun məhlulu. Vərəmun məhlulu. Padmor var, ölmüş arılardan düzəldirik. Mədə bağırsaq xəstəlikləri üçün, ürək damar xəstəlikləri üçün var. Ürəkdə tromb olanda. Öz hazıram. Yəni Azərbaycanda ən yüksək yastaza bizim bu Cəlləbadın Fətlaqışdaq kəndinin balı olub. Bax, bu həyat balımızdır. Bunun da diastazası çox yüksək olubdur. Yəni, ən yüksək diastaz yine... Keyfiyyətli ağac balıdır. Bəli. Dadına, tamına görə ən gözəl balıdır. Yarmarkaya gətirilən 120 ton balın 100 tonu süzmə, 20 tonu isə şan balıdır. Balın qiymətinə gəlincə isə məhsulun gətirildiyi bölgəyə və tərkibinə görə fermerlər tərəfindən sərbəst şəkildə müəyyən edilir. Keyfiyyət hansı balıdır? Boğazı yandırmalıdır. Yəni, yiyəndə... Boğazında yani yangını hissedemezsin. Kıymetler neyse soruşmuşsun. Kıymeti nasipti, çok güzeldi. Zarda yarmarka tabii bal tappa olur. Bəli. Bal alacaksınız. Mən Qarabağ balı istəyərdim, Kəlbəcər. Artıq ikinci ildir ki, işğaldan azad olunan bölgələrdə arıçılıq təsərrüfatı ilə məşğul olan fermerlər də öz məhsullarının yarmarkaya çıxarılmasını təmin edir. Artıq ikinci ildir ki, paytaxtda keçirilən bal yarmarkasına ölkənin bütün regionları ilə yanaşı Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonunun bal məhsulları da çıxarılır. Bu il isə daha çox alıcılar Laçın və Kəlbəcər bal məhsullarına üstünlük verirlər. Bu hansı rayonun balıdır? Laçın rayonunun balı. Laçın rayonunun Mirik kəndinin balıdır. Özümüz Laçın rayonunun Mirik kəndinləri, bəli. Bu illəri çıxartmışsınız da iki dəfə Laçın. 30 ildən sonra öz kəndimizin balın, öz rayonumuzun balın getdi tutdu. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Getdi öz rayonumuza 3 ay 20 gün qaldıq orada. Kəlbəcərin yaylaq balını 50 manatdan satırıq, 55 manatdan satırıq. 40 manatdan isə cökə və dağçəmən balını satırıq. Bu ildə bəzi fermerlərin məhsullarından götürülmüş analiz nümunələri normaya cavab vermədiyi üçün həmin bal məhsulları ambarlara yerləşdirilərək yarmarka başa çatdıqdan sonra fermerlərə geri qaytarılacaq. Yalnız keyfiyyətli məhsullar çıxdığına görə və çeşid də bol olduğuna görə vətəndaşlar yarmarkaya gələrək öz ciblərinə, alıcılıq qabiliyyətlərinə uyğun, ağız dadlarına uyğun, istənilən çeşid arıçılıq məhsullarını yarmarkadan ala bilərlər. Ötən illərin təcrübəsi göstərir ki, aşağı-yuxarı yarmarkaya hər il bu həcmdə məhsul çıxarılır və hər ildə bu məhsulun 95%-ə qədəri yarmarka ərzində satılır. Onu da bildirək ki, bugündən fəaliyyətə başlayan bal yarmarkası oktyabrın 20-sinə kimi davam edəcək. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər.